Eine aserbaidschanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firqəsi. Bu seda, sedai firqəyi demokrat Azerbaycan ist. Diyelim yurdumuza kezbahanlar yok olsun, böhtan deyip adımıza şer yapanlar yok olsun, halkımızın icitliği düşsün dilden dillere, emelleri yadigar tek kalsın ilden illere. Ben diyelim Azerbaycan kahramanlar yurdudur, şücaatli Tatarkanlar, Tavırkanlar yurdudur. Döş bazar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında halise yerlerini ve halk düşmanlarının yerlerini kentlilerin arasında taksim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedik. İndi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. İndi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp ayağa kalkmış, teken yemiştir. Mürteciler bu hareketten gazeplenip ve o azadlığı boğma istiyle İran'da büyük mübarizə başlanmıştır. Azerbaycan kendisi bu mübarizənin pişahengi olup kabağda gedeni olacaktır. Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarizəsi. Kalbim de senin, ben de senin, can da senindir. Kalbim de senin, ben de senin, can da senindir. Yılsan dağdır, mehved batsan da senindir. Yılsan dağdır, mehved batsan
Əziz və dəyərli dinləyicilər, hörmətli eşidənlərimiz, sizi Azərbaycan Demokrat Firqəsinin internet radiosunun növbəti verilişi ilə 2015-ci ilin mart ayının 13-də internet radiosunun www.radioflora.de ünvanında yenidən salamlayır və sizə bu verilişləri təqdim edirik. Azərbaycan Demokrat Firqəsi. Əziz həmvətənlərimiz, hörmətli dinləyicilər, 11 gün bundan qabaq, mart ayının 2-sində Azərbaycanın mübariz oğlu, ölməz sənətkarımız, həmişə ürəklərdə və yaddaşlarda olan şair Arif Səfanın ölüm günü idi. Bir il bundan qabaq, 2014-cü ilin mart ayının 2-sində unudulmaz və sevimli şairimiz öz dünyasını dəyişərək əbədiyyətə qovuşmuşdur. Biz də onun ruhu şad olsun deyib sənətkarı yad edir və verilişimizin bu bölməsini şairin ölməz xatirəsinə həsr edirik. Həftənin müsahibəsi. Həm söhbətimiz güneyli yazar və siyasi fəal Eldar Qaradağlıdır. Onunla Amerikanın Səsi Radiosunun Azərbaycan Mərkəzli Türkçü Düşüncə adlı kitabı haqqında apardığı müsahibəni sizin diqqətinizə çatdıracaq. Proqramımızın sonunda Mavi Işıq verilişində unudulmaz şairimiz Arif Səfanın öz səsi ilə onun Qoca Təbriz şeiri efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. سلام های گرم و آتشین خدمت تک تک شما شنوندگان عزیز و با وفای فیرگر رادیوسو که در تاریخ 13 مارس سال 2015 صدای ما را صدای کارگران، دهقانان، زحمتکشان، دموکراتها، آزادی خواهان، روشنفکران و انقلابیون آذربایجان را در شهرهای پارس‌آباد، مغان، زونوس، مرند، تبریز، ارومیه، اردبیل، زنجان و دیگر شهرهای آذربایجان جنوبی و کل ایران و جهان می شنوید. با بهترین آرزوهای قلبی برای تک تک شما عزیزان در کار و زندگی و پیکار و مبارزه و پس از پیکار و مبارزه به دست آوردن و حفظ و نگهداری از آزادی، دموکراسی، عدالت اجتماعی، برابر حقوقی زنان با مردان و حق تعیین سرنوشت به دست خود تا سرحد جدایی و یا زندگی داوطلبانه مشترک با هم و در کنار هم 153 برنامه فیرگر رادیوسو را تقدیم حضور شما عزیزان میکنیم. در بخش اول در قسمت آذربایجان دموکرات فیرگسی فرقه دموکرات آذربایجان به عنوان یادبود به مناسبت درگذشت یکمین سال شاعر خلق آذربایجان استاد عارف صفا بخشایی از گفتگویی را که با استاد داشته ایم را تقدیم حضور شما عزیزان خواهیم نمود. در بخش دوم در قسمت هفتن مصاحبه هفته گفتگوی رادیو صدای آمریکا با یکی از نویسندگان و فعالین سیاسی آذربایجان الدار قراداغلو در مورد کتاب ایشان با نام آذربایجان مرکزی ترکچه دوشنجه به سمع شما عزیزان خواهد رسید. پایان بخش برنامه امروز برنامه ماوی شد نور آبی خواهد بود که در این برنامه قطعه شعری از زنده یاد شاعر خلق آذربایجان استاد عارف صفا با صدای خود استاد به نام کجا تبریز به سمع شما عزیزان خواهد رسید. با ما باشید و به 153 برنامه فیرگر رادیوسو رادیوی اینترنتی فرقه دموکرات آذربایجان گوش فرا دهید. Can da senindir, kurban dilesen can.
can diləsən, can da desən, can da sənindir. Mən bir şeirim var, yazmışam ki, mən ölümdən qorxuram. Mən deyirəm, mən ölümdən qorxuram. Niyə qorxuram? Mən istəyirəm Azərbaycanın azadlığını görüm. Onun üçün ölmək istəmirəm. Mən istəyirəm Qarabağın azadlığını görüm. Ona görə ölmək istəmirəm. Danışır Azərbaycan Demokrat Firqəsi. Bu səda, sədai firqəyə demokrat Azərbaycan ist. Azərbaycan Demokrat Firqəsi. Firqəyə Demokrat Azərbaycan. Ürəyimin gözüsən, söhbətisən, sözüsən. Ürəyimin gözüsən, söhbətisən, sözüsən. Ey mənim məhəbbətim, ey mənim ülviyyətim, gəl. Sənə neçə nəğmə qoşdum, sənə neçə nəğmə qoşdum, çöndüm gəldi dilə Təbriz. Aşık olup saç götürdüm, mizrah vurdum Telə Təbriz. Biz bir dəniz, sen bir ada, niye verdik seni yada? Rast gelmedin bu dünyada, güllerin tek gülə Təbriz. Dövlətin var, servetin var, igidlerin qatar qatar, damarından qızıl axar, neyin yoktur söylə Təbriz. Sen azizsən könüllere, qızıl güllər dərə dərə, çıxacaqsan al günlərə, inan bizim elə Təbriz. Bax, bunlar mənim arzularımdır. O arzular məni yaşadır. Ona görə öldüm, qutardı da, getdi. Nə yazmışsan o qalır. Mən 1929-cu ildə Aşqabad şəhərində anadan olmuşam, Azərbaycanlı ailəsindən. Atam olub Təbrizli, anam olub Pirvanlı. Atam o taydan bu taya dayısı ilə gəlib və Aşqabadda məskunlaşıblar. Anam gilində ailəsi Şamaxıdan köçüblər Aşqabada və orada yaşayıblar. 38-ci ildə biz İrana sürgün olunduq. Atamı Sibirə göndərdilər, 8 il iş verdilər. Məni isə anam, qardaşım, bacım, üç uşaqla anamı sürgün elədilər İrana. Əvvəl Məşədən, sonra Tehrana, sonra da Təbrizə getdik. Təbrizdə 9 il yaşadıq, mən orta məktəbdə oxudum biraz. Ondan sonra inqilab oldu 46-cı ildə, 45-46-da. Mən o vaxt 16-17 yaşım var idi. Sonra inqilab məqlub oldu. Məqlub olandan sonra biz Tehrana qaçmalı olduq. Tehranda 2 il yaşadıq. Sonra gəldik Məşəd şəhərinə, məqsədimiz də Butaya gəlməkdir, yəni Şuhrəviyyə, Sovetlər ölkəsinə. Və belə də oldu, 49-cu ildə gəldik Butaya. Butayda da bizi həbs elədilər, zindana saldılar, iş kəsdilər 2 il və ancaq 1 ildən sonra bizi buraxdılar, sürgün elədilər Tacikistana. Qəlbimi hicran oldu, yaldırdı. Qəlbimi hicran oldu, yaldırdı. Gəl söndürmə bir qədəh meylə bilən. Bütçələ qurban olam, söylədiyin ki qəlbinə
Tacikistan'da da bir 10 il yaşadık. Mən 49-cu ildə Bakıya gəlib. Burada universitetin, Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Fars şöbəsinin ikinci kursuna daxil oldum. Çünki mən farsça bilirdim, məni ona görə ikinci kursa götürdülər. Və mən 4 il burada oxudum. 4 ildən sonra diplomumu alıb müəllimliyə başladım. 48 il burada mən fars dilini tədris eləmişəm. Yəni fars dilindən dərs demişəm. Şagirdləri orta məktəbdə və hal-hazırda təqaidçiyəm. Mənim bu günə qədər 3 kitabım çıxıb. Yoldaş Arif Səfa, sözün ortasında qeyd elədiniz ki, o zaman İrandan Butaya gələndə, Şorəvi zaman, bəli. Orada sizi 2 il zindana saldılar, həbsə saldılar. Bu illəti nə idi? Bəli. Səbəb o ki, sərhəddi pozmuşuq. O vaxtı qanun var idi, sərhəddi pozanlara 1 ildən 3 ilə qədər iş verirdilər. Onda da bizə ailəmizi nəzərə alıb, bizə 2 il iş kəsdilər. Ancaq sonra biz Moskvaya yazdıq, bizi vaxtından qabaq, 1 il qabaq buraxdılar. Ağa, bu o cür ki, tarixdə qeyd olubdu, o zaman cuman bir həftə milli hükumət dala çəkiləndən sonra sərhədləri aşmışdılar, yəni çoxları Butaya gəlirdilər. Yox, 46-cı, yox, sərhəd açıldı 3 gün, 3 sutqa. 46-cı ildə açıldı, kim ki imkanı vardı, qaçdı. Biz qaça bilmədik, biz evdə oturmuşduq. Bizim imkanımız olmadı qaçmağa, elə fikrimiz də yox idi heç. Sonra gördük ki, Təbrizdə vəziyyət ağırdı, təhqir edirlər bizi, söyürlər, ondan sonra təqib edirlər. Və biz anam qərara gəldi ki, biz köçək edə Tehrana, Tehranda heç kəsdən işi yoxdur. Məsləhət oldu ki, etdik Tehrana, Tehrana da gedəndə biz belə dedik ki, güya gedirik Məşədə ziyarətə. O adından çıxdıq Təbrizdən və gəldik Tehranda məskunlaşdıq. Yəni, demək olar ki, siz öz vətənizdə, öz ölkəzdə sözün əsli mənasında icbari mühacirətə təbidə məruz qaldı. Bəli, məcbur, icbari, bəli, məcbur olub. Gəlmişik Tehrana, Tehrandan da Məşədə, Məşəddən də Sovetlər ölkəsinə. Çünki anam mənim Butaya çox gəlmək istəyirdi və mənə də dedi ki, gerək orada sən oxu günən, burada sən oxuya bilməzsən, burada imkan yoxdur, gerək orada təhsil al. Ona görə də gəldik Butaya və Butaya da gələndən sonra bizi Tacikistana göndərdilər. Tacikistanda da yaşadım 10 il. Mən orada instituta girdim, Şevçen Qadına instituta. Dil və tarix, Tacik fəbəsinə, Tacik dilində. Bəli. Tacik dilində oxudum, ikinci kursu qutarandan sonra Bakıya yazdım ki, mən gəlib Bakıda oxumaq istəyirəm, öz ana dilimdə. Qəbul elədilər, mən də gəldim bura Şərqşünaslıq Universitetin Şərqşünaslıq Fakültəsinin, deməli Fars fəbəsinə daxil oldum və oranı da 4 ilə qutardım, sonra da müəllimliyə başladım, necə dedim. Rəfiq Arif Səfa, şuma dər sohbətdədun qoftin ki, bəd əz əqəbnəşini hükuməti milli Azərbaycan məcbur bə mühacirət ecbari və təbid dər vətən xudətun şudin əz Təbriz. Bəli, məcbur şudin digə, bəli, məcbur şudin digə. Dər Tehran bu ama hiç kəs kar nədaşt. Hiç kəs nəmi posu ki, az koca olmadid, koca miləvid. Dər Tehran vəzi digər bud. Vəli dər Təbriz, şahparastan, on fanatiklər. Bəli. Dini fanatiklər, sonra şahpərəslər, fanatik şahpərəslər bizi Allahsız hesab edirdilər, bizə deyirlər bir din. Və ya bolşeviklər toxumunu səpənlər, bolşevik təbliğat aparanlar bizə belə deyirlər. Çünki bizə mühacir deyirdilər o vaxtı. Bu söhbətləri ki, deyirsiniz, bunları qoyuz, biraz açar. Çünki bugünkü gənc nəslə bunlar söhbətlər mühüm söhbətlər. O cinayətlərdən ki, Təbrizdə milli hükumətdən sonra sizə olubdu, o cinayətlərdən bizə deyiz. O cinayətlər belə idi ki, 21 azərlərdən sonra 22 azərlərdə evlərdən demokratları çıxardıb küçənin ortasında gülləliyirdilər, qanunsuz və məhkəməsiz, sorğusuz, sualsız, bedunu sualı, bedunu məhkəmə, tirəvara nikərdən, Fatsada deyirəm, Azərbaycanda da deyirəm. Elə adamları gülləliyirdilər evdən çıxarıb demokratları və mühacirləri. Paltarlarını da soyundurub aparırlar. Bunlar mən öz və təşkilat-ı cavanan budam, demokrat firqəsinin cavanlar təşkilatının üzvüydüm. Öz və təşkilat-ı cavanan budam. Şuma dər an zaman şahid bedar aviqdən fərzənd mübariz, danışmənd, inqilabi millət Azərbaycan zindiyat Fereydun. Bəli.
بله اونو دیدم من خودم. به ما خبر دادن که فریدون ابراهیمی رو به دار کشیدن. بعد ما پنهانه رفتیم اونجا. ساعت 5 بود صبح، هوا تاریک بود و رفتیم اونجا دیدیم که خب فریدون ابراهیمی آسیب بود. عینینده ده اونون یادمده دیم دیه کمی قهوهی کت شلوار وارده، کت شلوار رنگ قهوهی بود. Sonra biz yavaş yavaş oradan gizlinde çıkıp geldi eve. Sabahı gelip beni de atamla evden çıkarttılar. Tüfekçiler, şahperestler. Bizi atardılar nahiyeye. Gülistan Bağı'nın yanında bir nahiye vardı. Nahiye-i Şişşum. Oraya atardılar ve oradan Mirhaşım Ağa'ydı diyersen. Yadından çıkmayayımsa ayağı adı. Mirhaşım Ağa seyyididi, dindardı, molluydu. Ammaması başında, abası çiğninde oturup hökmü verirdi. Biz oraya giren kimi dedi ki aparın bunun atasını gülleyin küçede. Bizim koşumuz vardı Kelbe Habib. O bizi geldi müdafi eledi orada. Atamı dedi ki bu Surevilerin Sibirinde olup diye aziyet çekildi İranlı kimi. Bunu niye axı siz gülleyinizdir? Bunun günahı nedir? Oğlu da cavan oğlandı. Bu hiçbir şey eləmiydiler. Bunlar biz tanıyırız. Bunlar bizim hemsayamızdılar. Bunlar çok yaxşı adamdılar. Heç kese aziyet vermeyibler. Ben bunları zamanete götürürüm. Kelbe Habib bizi zamanete götürdü. Ben bunu kitabımda yazmışam. Ben... Benim üç kitabım çıkmış diye şimdi. Üç kitabım çıkmış. O kitapların adlarını da deyirəm. O kitapların birinin adı belədir. Səhv edirəm bəlkə ben. O satir şehirlerim de orada benim. Həm canıb şehirlerim, həm butaylı şehirlerim. Butaylı, otaylı ağrılarım adlanır. İkinci kitabım Qəzəllər və Gözəllərdir. Burada həm qəzəllərim var, həm də ki canıb şehirlerim və imumi şehirlerim. Üçüncü kitabımda Saadet Hanım'ın Ağlı Qaralı Günleri, yani bizim tercüme halımız orada size danışıram, hamısı orada əks olunubdur. Ta demeli 1952 ilə qədər. İstedim sizden xarş edeyim ki bizim dinləyicilərimize o icbari mühacirət zamandan ki siz Şorəviyə getdiniz, o zamandan indi biraz bize danışasınız və nə cür orada firqənin, bayrağın, məşəlin dih saxladınız, ışıq saxladınız. Ben mübarizəni devam verdirdiniz. O zamanlardan bize. O gün sen nadir. Biz məşəddə hiçbir şey eləmədik. Biz məşəddə bir ay kaldık. Bir ayda kaçakçı tapdıq. Kürt vardı İbrahim adında. O Kürt'ü bize təqdim elədilər. O Kürt'le danışdıq. Hərəmizdən 500 tümən aldılar. Və o dedi ki, gətirəcəyim sizi sərhəddə kimi. Və gətirdi bizi sərhəddə. Gecə. Gecələr yol geldi. Gündüzlər isə yatdıq dərələrdə. Təsəvvür elə ki, anam yaşlı qadındır, o anamın o vaxtı bir 40 yaşı vardı. Necə nəfər idiniz o zaman? O zaman mən idim, atam, anam, bacım, qardaşım. Qardaşım da qucağımızda idi. O qardaşım ki, indi Düşənbə şəhərində yaşayır. Adı Hüseyin, Hüseynov. Başqası da vardı bizdə, bir nəfər də Əli vardı bizlə, Əli Qafari. O indi rəhmətə gedibdi. O da Təbrizdən bizə qoşuldu, gəldi. Və bizi gətirdilər sərhəddə. Sərhəddə bizə dedilər gecə idi. Dedilər, bax, bu düz yolla gedin. Çıxacaqsın sərhəddə, Surevi sərhəddinə. Biz də gəldik, gəldik çıxdı sərhəddə. Hava hələ açılmamışdı səhər. Gördü ki, itlər hürürlər. Anam dedi, oturun, indi gələcəklər sərhədçilər. Elə bil, anam bilirdi bunların hamısını. Dedi, itlər hürür. Axı, İranın sərhəddində itlər olmur, it ölmür, it olmur. Yəni, it saxlamırlar jandarmalar. Amma Surevidə it saxlayırlar. İtlər o saat bildi ki, səs gəlir, hürməyə başladılar. Anam dedi, oturun, müsaq gələcəklər. Biz evə oturduq, orada da mürgülədi, yuxa apardı bizi. Çox yorğunurduq, yol gəlmişdik. Nə qədər piyada, neçə kilometr. Və nəhayət səhər işıqlandı, biz yuxudan aylarında gördük ki, iki nəfər sərhədçi bizim başımızın üstündə dayanıb və atın üstündə və deyirlər ki, silahınız var, Rusça deyir. Arujiye yest, atam dedi, biz bizlərdənik. Belə deyəndə o tüfəkləri qoydular çiyinlərinə, sonra anamı da, bacımı da hərəsini bir atın üstünə mindirdilər, cilovlarını da verdilər bizim əlimizə, dedilər gedək. Gətirdilər bizi sərhəd zonasına, sərhəd qərargahına və orada bizə yemək verdilər, çay verdilər, yemək verdilər, biraz özümüzə gəldi, əlimizi, üzümüzü yuduq, sonra bizi gətirdilər sual cavaba, müstəntiq, kapitan. Və mənim atama dedi ki, familiyanız nədir? Atam dedi ki, Məhəmməd Hüseyn Safa bəyləri. Bizim ata familiyamız Məhəmməd Hüseyn Safa bəyləridir. Ha, o da dedi ki, dedi, ay filan filan, bu uzunluqda da familiya olar, bunu qısa elə də.
Atam onda dedi yaxşı yaz Hüseynov. Dedi bu başka mesela. Götürdü Hüseynov yazdı. Ben de atama dedim axı niye Hüseynov yazdırsa. Bizim familiyamız Mehmet Hüseyin Safa Beylidir. Dedi görmü sen bir uzundur. Ve nefer ediyordular. Böyle bizim familiyamız kaldı Hüseynov. Mehmet Hüseyin Safa Beyli getdi. Ondan sonra türbeler zindanda oldu. Koloniyada oldu. Bizim demeli İranlılar düşmüştük bir koloniyaya. Türmede de bir otakta demeli hamısı İranlılardı. Tehran'dan ve Tebriz'den gelenlerdi. Sonra bizi məhkəmə elədilər, məhkəmədə kiliş verdilər. Onların adları nə olar deyəsiniz? O neçə nəfər ki sizdən var idi zindanda? Valla onların adlarından hansılar yadımdadır deyə bilərəm. Var idi Rıza İbrahimzadə, o Raziyə İbrahimzadənin əri idi. Onun yoldaşı idi bizdən bir yerdə türmədə. Bəli. Ondan sonra, bəli Cavid var idi, Əli Qafvar idi bizdən. Onlar bizdən bir yerdə idilər. Onlar hamısında rəhmətə gedib, qalanı yoxdur. Bu zindandan çıxandan sonra siz getdiniz Bakıya. Bəli, zindandan çıxandan sonra bizi elə mexaniki olaraq əlimizə bir dənə bezqrajdan sonra pasport verdilər. Bəli. Dedilər, gedin Düşənbə şəhərinə. Onlar elə bilirdilər ki, İranlılar hamısı Fasdabandır. Fas dili biləndir. Ona görə də ora göndərirlər. Getdik ora, orada da bizə şərait yaratdılar, iş verdilər. Zavodda işlədim mən. Mən zavodda fəhlə işlədim. Sonra başqa yoldaşlar da mənlə bir yerdə orada işləyirdilər. Nani vardı, Rəhəm Nani. O da mənlə işləyirdi orada. Sonra Mahmud-u Kudəri. Bunlar hamısı rəhmətə gediblər. Mahmud-u Kudəri idi. Ondan sonra Həsən əmi vardı. Həsən əmi vardı. Özü əslən Başıda doğulmuşdu. Mərdəkanda. Şahanşıq kəndində. Bəli. Amma İranlı olduğuma görə onu da arvad uşağından ayırıb göndərmişlər İrana, Məşədə. Məşəddə yaşamışdı. Bəli. O da Məşəddən gəlmişdi. Hizb-i Tudənin üzvü idi. Bəli, bəli. Sonra burada firqənin, yəni bunlar ki, indi getmişdi sonra, orada sizin fəaliyyətiniz nə təhər idi? Siyasi fəaliyyətiniz nə formadaydı? Harada? Tacikistanda? Bəli, bəli. Orada Tacikistanda fəaliyyət... Tacikistanda bizim siyasi fəaliyyətimiz orada yox idi. Yəni biz ancaq firqənin üzvləri idi, Hizb-i Tudənin üzvləri idi. Bir də orada Aypara cəmiyyəti vardı. Hilal-i Ahmar, bəli, Ahmar, Hilal-i Ahmar, bəli. Orada bizim üzvü idi hamımız. Hamımızın adımız orada qat, Halit Emigrant, siyasi mühacir kimi qeyd olunmuşdu. Onlar bizim işimizə baxırdılar. İş verirdilər, sonra evlə bizi təmin edirdilər imkan daxilində. Danışır Azərbaycan Demokrat Firqəsi. این صدا صدای فرقه دموکرات آذربایجان است. هفتنین مصاحبه‌سی. مصاحبه هفته. Sayın dinleyenler, bugünkü programımızda Azərbaycan Mərkəzli Türkçü Düşüncə Sistemi kitabının yazarı Cüneyli yazar və siyasi fəal Eldar Qaradağlı ilə kitabını müzakirə edəcək. Eldar bəy, Azərbaycan mərkəzli türkçü düşüncə 370 sayfəli kitabdır, yəni nisbətən böyük həzmli bir əsərdir. Kitabda nədən söhbət gedir? Qısa şəkildə işidənlərimizi anladar mısınız? Bəli, ilk öncə təşəkkür edirəm, çox sağ olasınız. Mən bunu haqqısa bir 6 il bundan öncə başladım çalışmasını və zənn edirəm ki, 2 il öncə bu İstanbulda yayıldı kitab. Dediyiniz kimi kitab haqqısa 400 sayfəni əhatə edir.
Demek ki iki grafikadadır. Arap alfabetinde ve bir de Latin alfabetindedir. Arap alfabetinde bilirsiniz ki bizim çok geniş kütlemiz güneyde. Bir adına demek ki o göz adetine göre Latin alfabetini hala okuyabilmir onlar içindir. Yarı bundan yarı ondan çap olmuştu. Arkası demek olar ki bir 2000-2000. Ve indi de tariben müəyyən dərəcə yayılıbdır, həm Kuzeydə, həm Güneydə yayılıbdır, həm dünyanın hər yerində olan faallarımız, əlaqəsi olan dostlarımız alıblar, oxuyurlar və umarım ki, inşallah üçüncü çapına da imkanımız olsun və üçüncü çapına da geçsin. Bugün çapı bunun İsveçdə oldu, az bir miqdarda, sonra ikinci çapı dediyim kimi İstanbulda. Dağların şen düşende, kalbime gel düşende, ruhum bedenden oynar, yadıma sen düşende. Dağlara şen düşende, kalbime gel düşende, ruhum bedenden oynar, yadıma sen düşende. Ben aşığı daşlıyım. Kitabın aslında, kitabın mahiyeti, haradasa milli siyasi ideolojik bir baxımdır məsələyə. Azərbaycan mərkəzli düşüncə bəllidir. Yəni biz çalışdıq ki, buna sistem qoyaq. Amma sistemi daha çox çalışmaq, daha çox bilimsəlləşdirmək, daha çox demək ki, yazarlarımızın və elm insanlarımızın, alimlərimizin, siyasilərimizin, haradasa tarixçilərimizin iştirakı ilə bu sistem yarana bilir. Bir nəfərin işi də bu sistemi yaratmaq. Mən də hər halda əlimdən gələni etmişəm. Uzun zaman demək ki, Azərbaycan Milli Hərəkatında fəal olduğumun nəticələridir, fikir nəticələri və belə. Bir binaya daş qoyan, bir bağa əksin bir ağac, sən əhilə versin. Her gün zinet Azerbaycan'ın kainatı ey hayat için seven kes. Kitap 14 bölümden ibaretti ki bu 14 bölümde aslında bu müqəddəmədən sonra, bu ön yazılardan sonra demək Azərbaycan türklərinin soy kökü və ondan sonra ikinci bölümdə Azərbaycan türklərinin ulusal kimlik bitimi əsaslarımız açıq olunubdur, yazılıbdır. Və fikirlərimin əslində üçüncü bölümü Azərbaycan türklüyünün sosial-siyasal axışında liderlik faktoru ortaya qoyulub ki, Azərbaycanda indiyənə qədər hansı liderliklər demək ki, gedib Azərbaycan türklərinin içində məqbul olunan, qəbul olunan liderlik nədir və dünya görüşlərinə əsasən dünya çapında olan liderliklə nə qədər bağdaşa bilir, nə qədər bağdaşa bilmir. Bunlar müzakirə olunur. Bulan başı tozlar, üstü dolu kız olay. El dəsmalını götür, mən götürsəm söz olay. Bulan başı tozlar, üstü dolu kız olay. El dəsmalını götür. Dördüncü bölümdə düşüncədə bütövləşmə ulus dövlətçilik təməlidir. Ya bütünləşmə əsasında. Bildiyiniz kimi Azərbaycanımız hər halda ta Qafqazlardan ta Zaqroslara qədər çəkilmiş bir yayla əsasındadır və bunu da birlikdə, bütünlükdə düşünmək gərəkir. Bunları ayrı-ayrı düşünmək mümkün deyil. Amma hər halda bizim güneydə olan bugünkü problemlərimiz qurtuluş problemi və azadlıq mücadiləsidir. Və kuzeydə olan problemlərimizdə sosiallaşma, daha doğrusu demokratik siyasallaşma əsasları gedirir. Bunlar müzakirələrinin çoxunun yönünü vermişik güneyə bu məsələ ilə bağlı. Beşinci bölümdə Azərbaycan ulus dövlətinin ilkələrini yönləndirən təməllər gedirir. Adlarından da bəllidir. Hər halda umuram ki, hər halda bunu demək ki, kütlələrimiz, gənclərimiz oxuyub özləri nəticə çıxasınlar. 6-cı bölümdə Azərbaycan davasında Türk ülküsünün vazgeçilməz rolu demək ki, araşdırılıbdır, açılıbdır. 8-ci bölümdə Rus dövlətçiliyinin dirçəlişi, Türk dövlətlərinin çöküşü. Artıq demək ki, məsələn, dövlətçilik və siyasi mütivləri tartışılır. 9-cu bölümdə
İran mərkəzli fasisi düşüncə sisteminin diptənməsində Gülistan və Türkmençay anlaşmalarının rolu. Şimdi vardır sana məhəbbət, hörmət Azərbaycana. Canda can var ikən etsin xidmət Azərbaycana. Bir binaya daş qoyan, bir bağa əksin bir ağac, sənət ilə versin hər güzinət Azərbaycana. 10-cu bölümdə Güney Azərbaycanda dövlətçilik mücadiləsi və Azərbaycan Demokrat Firqəsi. Çox geniş müzakirəyə qoyulubdur Azərbaycan Demokrat Firqəsinin yaranması və çöküşü. Və nəhayət də 11-ci bölümdən etibarən artıq daha məsələ müəyyən dərəcə, demək ki, əxlaqı yön tapır özünə. Əxlaq və hüquq baxımından Azərbaycan. 12-ci bölümdə Azərbaycan Milli Hərəkatının qarşısında millət üstü və millət altı əngəllər və 13-cü bölümdə Azərbaycan Milli Dövlətçiliyi qarşısında İran Federal Dövlətçiliyi və onun mütəbbiləri geniş olaraq müzakirə olunubdur. Demək ki, burada xüsusilə inqilabdan sonraki, yəni İran inqilabından sonraki bu günlər 26-cı il dönümünü keçirdirlər. Orada çoxlu İran mərkəzli düşüncə, İran mərkəzli təşkilatlar yaranmışdı. Solundan, sağından tutmuşdu, liberalından və bunlar müzakirə olunub, bunlar demək bir-bir araşdırılıbdır və ortaya qoyulubdur. Və nəhayət sonuç bölümüdür ki, sonuç bölümdə artıq Azərbaycan mərkəzli türkçü düşüncə sisteminin baxış açısının nə olduqları, öznəl və nəslər faktorlara necə dayanması. Ya, kitabın əslində, dediyim kimi, mütüvi artıq ideolojik və siyasi baxımdan bir milli faalın baxışıdır bu. Aydındır. Eldar bəy, bu çox bir dəyərləndirmədir, yoxsa siz dediniz şey elə hərəkətdə faal olduğunuza işarə elədiniz və hərəkətdə bu hərəkətin, yəni mövcud olan bir düşüncənin dəyərləndirməsi mi, yoxsa önərilən, təklif edilən bir model mi, ya bu hər ikisinin qarışığı? Təqribən demək olar ki, biz nəticələrdən, yəni özümüzdə çıxan təcrübələrdən nəticə alıb və gələcəyə bir doğru düzgün motivasiyon olmaq üçün, gələcəyə doğru düzgün bir milli baxış ortaya qoymaq üçün çalışırıq və əslində bu çalışma da ondan ibarətdir. Yəni, burada çox həm tarixi hadisələrə işarə olunubdur, o tarixi hadisələrdən necə nəticə alınacaq, necə nəticə çıxarılacaqdır, bunlara işarə olunubdur və yeni, demək ki, şeylər ortaya qoyulubdur, fikirlər ortaya qoyulub. Məsələn, İran fəlatı qarşısında Azərbaycan yaylası ortaya qoyulubdur və bu da geniş müzakirə, inşallah bundan sonra daha geniş müzakirəyə açılmalıdır, ümid edirəm. Bu çox önəmlidir. Yəni, Azərbaycanın siyasi mühitlərini, siyasi demək ki, mövqeyyətini ortaya qoymaq üçün bu çalışmalar lazım, vacibdir və fikir edirəm ki, ilk olaraq, ilk idi ki, bu, məsələn, Azərbaycan yaylası formasında bir müzakirə əsli açılıbdır. Belə bir şeylər çoxdur. Yəni, kitabda olduqca belə bir şeylər çoxdur. Təkliflər, önərilər, ortaya qoyacaq fikirlər çoxdur. Kainatı ey həyat üçün sevən kəs, bir də sev, bir də sev ki bəxş edib hər sərvət Azərbaycana. Ölkələr növbəylə göstərdikdən şeirin sənəti, sənət heyran oldu çatacaq növbəti Azərbaycana. Bir də Eldar bəy, burada Azərbaycan mərkəzli türkçü düşüncə deyəndə, hər halda Azərbaycan coğrafiyası doğrudur. Bəlkə xüsusilə İran tərəfində indi o biraz mübahisəli söhbət ola bilər. İndi bəzi əyalətlər, xüsusilə mərkəzə yaxın əyalətlərdə
yavaş yavaş oralarda farslaştırma da çoxalıbdı və bəzilərindən Azərbaycan adı götürülübdü. Amma hər halda aşağı yuxarı bunun bu coğrafiya unsuru olduğu bəllidir. Türkçü düşüncə siz deyəndə bu nədir və burada türk kimdir? Yəni siz türk deyəndə misal üçün dünyada yaşayan türkləri qəst edirsiniz ya Təbrizdə yaşayan, Urmiyədə yaşayan, Zəncanda yaşayan türkü qəst edirsiniz? Baxın, demək ki, son 100 ildə bu Azərbaycan məsələsi ortaya gəlincə, xüsusilə Qüzey Azərbaycanda Azərbaycan Respublikasının yaranması ilə başlayan bir siyasi motiv ortaya qoyuldu və Azərbaycan, Azərbaycançılıq əsasları. Sonra bu Azərbaycan əsasları, özünüz bilirsiniz ki, demək ki, 1930-lardan ta 40-a qədər repressiyalara uğradı və orada xüsusilə stalinizm əsasları üzərində sivit Azərbaycançılıq yarandı. Bu sivit Azərbaycançılıq, bunlar hamısı bundan ibarət idi ki, Azərbaycanı öz kimliyindən, öz əslindən, kökündən, türklüyündən uzaqlaşdırsın. Və bunu da müəyyən dərəcə başardılar. Xüsusilə Azərbaycanın quzeyində bilirsiniz ki, 10 minlərlə Azərbaycan faalları qətliam olundu və bunlar səssiz qətliam idilər ki, heç bir səsə heç bir zamanda çıxmadı və nə Azərbaycanda bu günləri o demək ki, güclü fikir iqtidarı var ki, bunu çıxasın üzərinə də ki, ətrafda bunu çıxarmaq istəmirlər. Orada əslində hərəkət tamamilə bir anti-türk hərəkəti idi və bunun eynisi də sonralar Azərbaycanın güneyində baş verdi. O cümlədən bilirsiniz, soldan demək ki, böyük bir axın oldu Ərani, Dördü Ərani'nin rəhbərliyi ilə və türkçülüyün əsaslarını baltalayıb və onun yerinə Azəri məsələsini ortaya qoydular. Sonra da Kəsrəvi sağdan demək ki, buna məmuriyyət tapdı. Əfşarlar vasitəsilə məmuriyyət tapdı. Rıza Şahın çox böyük çabaları əsasında və sonra onun oğlu Məmməd Rıza Şahın demək fondlar əsasında fəaliyyətləri nəticəsində belə bir anti-türk hərəkatı başladı. Bunu hamımız bilirik. Buna çox üstündə dayanmağa ehtiyac görmürəm. Ancaq sonralar demək ki, bizim öz demək ziyalılarımız vasitəsilə müəyyən dərəcə yanlış bir hədəflər qapsayıb və yanlış hədəflər götürmə əsasında bir İran türkçülüyü ortaya qoyuldu. Bu İran türkçülüyü Azərbaycan teorisi, Azəri teorisi qədər bizim üçün təhlükəli idi. Çünki Azərbaycan hərəkatını İran içində demək ki, türkçü mədəni hərəkata çevrilmə hədəfini götürdülər və bunu Azərbaycanın hüdudlarını İran içinə qatmaq çabaları ortaya gəldi. Ölkələr növbəylə göstərdikdən şeirin sənəti sənət heyran oldu çatacaq növbəti Azərbaycan incəlik dostluq qonaqpərvərlik, hörmət, sadəlik. Eldar bəy, siz burada aslında daha çox mənim anladığım qədər müstəqillik və federal biraz da o düşüncələrə deyinirsiniz. Amma mənim soruşduğum burada daha çox, siz burada türkçü düşüncə deyirsiniz. Türk sözünün anlamı da, indi bu bəzi, misal üçün İngiliscədə bunu tərcümə edəndə Türkiş-Türkik şəklində tərcümə edirlər, özür anladırlar. Bəli. Amma onun xaricində də bir şey var ki, bəlkə oraya yansımır, orada əks edilmir, amma bu bir gerçəklik Azərbaycanda var. Misal üçün, Təbrizdə siz bir normal bir insana, bir taksi şoförünə, bir bakkala, bir öyrənciyə, hər kəsə soruşsanız, o özünə türk deyir. Və türk deyəndə o əslən bəlkə heç bilmir. Misal üçün, Qazaqistanda dil türkçəyə yaxın bir dildir, ya türkçədir. Ya bəlkə heç, hətta bəlkə əslən heç türklüyə qarşı heç o qədər bir məhəbbəti də yoxdur. Bəlkə İranı daha çox sevir. Ya fars dilini bəlkə rəsmi dil qəbul edir və türkdən ancaq elə evində danışılan bir dil olaraq qəbul edir. Ancaq amma özünə türk deyir və türk deyəndə özünü qəst edir. Amma bir milli misal üçün şəxsiyyət Azərbaycan Respublikasında türk deyəndə o əslində özünü qəst etmir.
Bəlkə ilə bütün hər yeri, yəni Türkiyəni nəzərdə alır, Qazaqistanı nəzərdə alır, Özbəkistanı nəzərdə alır. Sizin burada türkçü dediyiniz sözdə bu türk kimdir? Bu türk Təbrizdə yaşayan, Zəncalda yaşayan insandır ya türk dünyasıdır? Təbii ki, baxın, bizim son zamanlarda mən sözümü bayaqlar oraya gətirmək istedim ki, demək ki, bu çabalarla, bu çabaların nəticəsi etibarilə İran mərkəzli fasist düşüncə sistemi ortaya qoyuldu. İran mərkəzli fasist düşüncə sistemi əsasındakı qızışardan başladı və onun oğlu ilə davam etdi və bu günləri də demək Xumeyli sistemində, rejimində davam etməkdədir. Artıq nə deməkdir? Dil bir dənadır, fasistlidir. İran məmləkət bir dənadır, demək ki, santral İrançılıq əsasındadır və ideoloji də bir dənadır, ideolojinin əsasında da demək ki, İran mərkəzli türkçü ideolojisi dayanır. Artıq bunun qarşısında Azərbaycanın gələcək hədəflərini siz təqib edəndə istiqlaliyyətini, müstəqilliyini və sövrən bir dövlətə çevrilməsini əsaslarından da demək ki, bu sistemin qarşısında siz özel bir sistemi ortaya koymalısınız. Tabii ki benim burada hedeflerim Orta Asiyanı ve o biz tarafları tutmuyor. Elbette ki yön aynı yönde. Ama aslında siyasi hedeflerimizi biz nazarda alıyoruz. Ve siyasi hedeflerimizin içinde İran merkezli demek ki bir şey vardı, dava vardı. Ve onun karşılığında Azerbaycan vardı. Azerbaycan bugünler, Azerbaycan'ın güneyini xüsusilə biz nəzərdə tutsuq, nəzərdə tutsuq. Demek ki, orada neden mərkəz deyilir? Neden mərkəzi ortaya koyursunuz? Eldar Bey, baxın, Türkiyədə bugün Milliyyətçi Hərəkət Partisi bir çox zamanlar hər halda türk sözü deyəndə bütün hamını qəst edir. Mənim yani əsas soruşduğum bu elə hər ikisində ola bilər. Yəni İran mərkəzli də ola bilər, Azərbaycan mərkəzli də ola bilər. Yəni hansı mərkəzdə olduğunu, hansı mehfərə dayandığını mən soruşmuram. Daha çox bunu soruşuram. Çünki yəni bu kitabda bu sözün, bu kavramın etnik bir qrupun adı olması ya bir böyük bir millətin adı olması bu kitabda bu ayırt edilibmi? Misal üçün, bugün Azərbaycan Respublikasında milli gruplar var. Onlar da Türkdən söhbət edirlər, Türk dünyasından söhbət edirlər. Ama biz bunu bilirik ki, Bakıda gündəlik həyatda insanlar özlərinə Türk demir, özlərinə Azərbaycanlı deyir. Və özünü etnik olaraq Azərbaycanlı hesab edir. Bu bəlkə bəlli bir tarixdə elə deyildi, amma bugün elədir. Və bugün Təbrizdə və Zəncanda gündəlik həyatda özünə türk deyir. Və bu Qazaqistandan da xəbəri yoxdur. Ya bəlkə türk yənir, hətta bəlkə sevir ya sevmir. Mən bu əsasda soruşuram. Yəni türk sözü burada hansı meyvərə dayandığını görə deyil. Bu bir etnik qrupun adıdır ki, burada haqlarını istəyir. Yoxsa bir böyük coğrafiyada yaşayan eyni dil ailəsinə bağlı olan insanların arasında bir bağ qurmaq istəyir. Yadıma sən düşəndə, dağlar açar düşəndə, qəlbimə gəl düşəndə, ruhum bəbəldə oynar. Yadıma sən düşəndə, mən aşığı daşlıq alam, çıngılı. Başa düşürəm, bunların heç birini, ikisini bir-birindən ait eləmək mümkün deyil. İkisi bir-birinə bağlı bir şeydir. Sənin bir kökün vardı. Bir də ki, siyasi hədəflərin vardı. Siyasi hədəflərin əlbəttə ki, torpağa bağlıdır, yerə bağlıdır, bölgəyə bağlıdır və məntəqəyə. Və bizim də bölgəmiz, məntəqəmiz yaşadığımız imkan bu günləri İran adlanan ölkənin içində yerləşir. Orada böyük bir ərazidir. Aydındır. Siz bunları bu qavramları ayırmırsınız. Eldar Bey, bir de kitapta siz biraz önce de ben coğrafya meselesine işaret edeyim. Azerbaycan herhalde çok yani büyük coğrafyadır ve biz geçmişlerde de resmi senet de olsa İran'da Şurayı Ferhenc Umumi Kültür Şurası'nın yaydığı kitaplarda biz bakırız ki hatta farslaştırma çok olsa da hele de Gazvin kimi eyaletlerde bile gene de orada ekseriyet
Türklerlendi. Ama buna rağmen o coğrafyalara nezarda alındı. Bu coğrafyada büyük bir Fars, Kürt, ne bileyim bazı bölgelerde de bugün Erdebil taraflarında Talış, böyle bir cemiyetler yaşayır. Sizin kitapta aslında kısa bir bölümde azlıklara işare olunubdur. Ama çok kısa geçilibdir. Bunların adı da geçmeyibdir. Bu ara, yani bir coğrafyada bir sistem kuranda onu sadece bir etnikin üzerinde kurduğu zaman da siz bu ihtiyacı hissetmiyorsunuz. Herhalde bir etnikin üstüne koyduğunuz zaman o birilerin haklarından biraz artık danışmaya ihtiyaç yok mu? Bu ihtiyacı siz hissetmiyorsunuz mu? Elbette ki, elbette. Bu dediğim kimi, eğer bu demen meseleye daha çok geçilmeyip de ondan ötürü ki biz haradasa Azerbaycan'ın bugünkü Türkçülüğü esasında düşünersek bunun devletçiliği hedeflerini nezarda almışıq ve devletçilikten sonra hedefleri devlet özü demek ki ortaya koyacaktı. Mən kanun esası yazmamışam, anayasa yazmamışam, mən fikirlerimi söylemişam ama fikirlerimin esasında da Azerbaycan həmişə, Azerbaycan Türkleri həmişə bir xalqıcı millet olub, xalqıcı şey olubdu, toplum olubdu. Yani tək özü deyil, belki özünün içinde bayıldırdığı, işletki, yaşatdığı etnikleri de tamamıyla özü kimin yaşatmağa çalışıbdı. Biz 1925'den önceki Türklerin hakimiyyətini düşünersek, bu tamamıyla demek özünü doğrudur ve bugünlerde elədir, sabahları da elədir. Hiçbir zaman Azerbaycan Türkleri sabahları eğer biz istiqlaliyyatımızı elde etsin, mesela deyirəm, Faslara beyliyacıq, eyliyacıq, elə bir şeyler ortaya koymaz. Hiçbir zaman. Belki bütün xalqların ve etniklerin haklarını, hüquqlarını özellikle öz çarçıvasında, öz demek ki torpaqları içinde yaşadığı həm vətənlərini əlbəttə ki öz demək ki insanları kimini bağrına basacaqdır. Dağların şan düşəndə qəlbimə qəm düşəndə ruhum bədəndə oynar yadıma sən düşəndə dağlara şan düşəndə Aydın Bey, son sual olarak mümkün olsa kısa şekilde ana dili, dünya ana dili günü yakındadır. Sizin de kitapta ele bir bölüm Azerbaycan'da Türk dilinin rolunu, ana dilinin rolunu da orada ele alıpsınız. Mümkün olsa ele o bölüm hakkında da biraz son olarak açıklama verirsiniz. Valla burada da mən məsələyə daha dil məsələsinə daha çox demək ki şey baxıram, fəlsəfi baxıram. Dil məsələsi əlbəttə ki kökdən gələn demək bir axıntı və kökü yaradan bir axıntıdır. Dil əslində insanın təkcə o danışığı deyil, bəlkə insanın beyninə, fikrinə və gözüyle gördüyü hər şeyə axışdırdığı bir dünya görüşüdür. Ve insan, bir insan əgər demək ki öz dilinə hakim deyilsə, çevrəsinə, dünya baxışına və dünya görüşünə də hakim olmayacaqdır. O baxımdan da mənim baxışım dilə daha çox dərindir. Yəni bir dil insanın tamam anlamı, tamam mənası deməkdir. Mən məsələyə belə baxıram. İnsanlığın hər şeydən öncə, dərdən öncə, rəhdən öncə, nə bilim, nəcatdan, soydan öncə, hər şeydən öncə dilidir. Dili varsa insanlığa yüksələcək mərtəbəsi var mı, yoxsa, rəhmətli 400 hektabı demişkən, dilsiz toplum vəhşi toplumdur. Götürsəm söz olar, mən aşıq daşlı qalar, çıngılıq daşlı qalar, qorxuram yar gəlməyə, gözlərim yaşlı qalar, mən aşıq daşlı qalar, çıngılıq daşlı qalar. Ana dili. Bir gün əsir düşmüş bir qəhrəmanı sorğuya suala çəkəndə cəllad sizin əlinizdə ölmərəm dedi. Məni zaman zaman yaşadar həyat. Dedilər gözünü ovarıq sənin, görə bilməzsən. Dedi yaşaram. Dedilər qolunu qırarıq sənin, silahın kəsərin düşər əlindən. Dedi yaşaram.
Dedilər, qıçına kündə vurarıq, gəzə bilməzsən. Başımda elə bir tongal qalarıq, dözə bilməzsən. Dedi, yaşaram. Dedilər, nəyim var apararıq biz, bir də keçmişinə dönə bilməzsən. Dedi, yaşaram. Dedilər, dilini qopararıq biz, danışa bilməzsən, dinə bilməzsən. Sustu qəhrəman. Nə yaşaram dedi, nə ölləm dedi. Söylədi, nə bilsən elə, ey cəllad, divan sənindir, dövran sənindir. Mavi Işık. Koca Tebrizli şehrin adı. Biz bir hoş gün görməmişik, bir ürəkdən gülməmişik, qorxu nədir bilməmişik. Qoca Təbriz, qoca Təbriz, sənin bəxtin bəxtim olub, əş qalası təxtim olub, sən solanda rəngin solub. Qoca Təbriz, qoca Təbriz, istər gözüm sənə baxsın, sinən üstdən şəfəq axsın, xainlərin gözü çıxsın. Qoca Təbriz, qoca Təbriz. Səfalıdır dağın düzün, mənə xoşdur acı sözün. Bir görəydim gülür üzün, qoca Təbriz, qoca Təbriz. Kesseydi xoş günüm əgər ol güzər ilən. Kesseydi xoş günüm əgər ol güzər ilən. Əğyarə minnət etməz idim ah zar ilən. Mən ol səfa ki, arzı canında görmüşəm, hər gez dəyişmərəm onu yüzmün bəhərəm. Əziz dinləyicilər, bununla da Azərbaycan Demokrat Firqəsinin internet radiosunun bugünkü verilişi sona yetir. Sizə xoş günlər və xoş əhval-ı ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın. Gələn həftə bu vaxt efirdə yenidən görüşənərək. Gözəllər işlə sənin şöhrətin düşübdü dilə. Nə hurdə, nə pəridə belə məlahət olur. Xoş şəhvəndən əziz. برنامه این هفته فیرگر رادیوسو، رادیوی اینترنتی فرقه دموکرات آذربایجان در اینجا به پایان میرسد. تا هفته آینده شاد و خوش و خرم باشید. Mən aşıqam halına, üzdən qoşa xalına. Mən aşıqam halına, üzdən qoşa xalına. Lala bənəfşə itməz, yarın gül cəmalına. Lala bənəfşə itməz, yarın gül cəmalına. Tillərin yandaraqı, eylə dərdimə çaraqı. Ay qaşı gözü qara qız, gəl elə dərdə çara qız, ellərin yaz dərə qız, elə dərdin.